Efirimiz canlı yayımlanır. Bir daha nəzərinizə çatdırmaq istəyirəm. 012-497-46-25 studiya məxsus nömrədir. Yenə də Instagram səhifəsinə foto şəkil yerləşdirmişik. Aktivdə suallarınızı yönəldə bilərsiniz. Nərgiz Tibb Mərkəzinin həkim kosmetoloqları, belə deyərdim, iki gözəl xanım əyləşib burada. Qiyasova Türkan xanım, xoş gördük sizi və Könül Namazova. Sizə xoş gördük, xoş gəlmişsiniz. Kosmetoloji, yəni gözəlləşmə ilə bağlı sual olanlar varsa, xanımlar buyurun, bəylər də yaza bilər. Çünki bəylər də artıq üzlərisinə olan qulluqdan yayınmırlar. Bu çox gözəl və insanda biraz ruh yüksəkliyi yaradan bir haldır. Yenə də sual olanlar varsa, buyurun, hər birinizin sualını oxuyub səsləndirməyə vaxtım olmasa da, amma böyük məmnuniyyətlə çalışıram bunu eləyim. İstəyərdim bugünkü gündə əməliyyatsız üzgərmədən danışaq. Mən özüm şəxsən elə buna çox çətin inanmağa çalışıram. Başlayıram artıq, çünki düzdür, bunun effektini nəticədən sonra görəndə artıq insan söz tapmır danışmağa. Bunu necə edirsiniz? Yəni, bu prosedura necə həyata keçirilir? Nədir bu ümumiyyətlə? Ümumiyyətlə, bizə bildiyiniz kimi Nərgiz Klinikası təbii üsullarla müalicə mərkəzidir. Yəni, biz hal-hazırda Nərgiz Klinikasında bir çox metodlar həyata keçirilir. İstər aparat kosmetologiyası olsun, istər inyeksionlu proseduralar olsun, hər biri təbii üsullarla həyata keçirilir. Yəni, heç birinin içində konservat olmadan, sintetik materiallardan istifadə olunmur bizim klinikada. Hal-hazırda da Nərgiz Klinikasında ən son, yəni bütün Avropa, Türkiyə ölkələrində də istifadə olunan bir yeni metod həyata keçirilir ki, adı, deməli, cavanlaşmada, belə deyək, tam yeni metoddur, əməliyyatsız üzdartmadır. Yəni, burada heç bir cərrahi müdaxilə olmadan, kəsik aparılmadan, tikiş qoyulmadan, belə deyək, qansız, ağrısız, tam təhlükəsiz bir metod həyata keçirilir. Bu metodun, baxın, belə izah etmək olar, çox insanlar sual verir, bu metod nədir əslində? Bu metod indiyə kimi əgər biz, yəni bizə çox xanımlar müraciət edir, hər biri qorxurlar, çəkinirlər qandan, kəsikdən, yəni iş xanımları olur, 3-5 ay onların gözləməyə vaxtı yoxdur ki, yəni üz hələ şişkinliyi yatsın, göyərmə getsin ki, onlar iş həyatlarına davam eləsinlər. Amma bu metod qəbul olunandan sonra, belə deyək, gün içərisində belə xanım istədiyi vaxt gəlib, yarım saat 40 dəqiqə müddətində üz və boyun, yəni istənilən bir yerə, epidermisin, yəni dermisin olduğu hər bir nahiyədə yüksək nəticələrə nail olub gedə bilər. Yəni, inandırıcı bir şeydir. Siz əslində deyirsiniz inanmaq, yəni belə deyək. Yox, inanmaq o demək deyilək, gedib eləməyəcək. Bəli. Yox. Sadəcə bilirsiniz, əməliyyatsız üzdartma nə dərəcədə istədiyimiz effekti əldə etmək. Çünki bilirsiniz ki, dəri tipləri var, növləri var, hamının dərisi eyni deyil. Amma hamı mükəmməl, parıltılı, pürüzsüz sima istəyir. Buna haqqımız var ən azından. Gözəl olmağa hər birimizin haqqı var. Yəni, bu istəyin qarşısını heç kəs ala bilməz. Bu və ya digər metodla, istər əməliyyatla, istər əməliyyatsız hər bir insan müraciət edə bilər. Amma bugünkü gündə sizin kimi gözəl bir xanım, kosmetolog həkim gəlib əyləşib deyəndə ki, əməliyyatsız, qansız, kəsiksiz, mən bunu eləyirəm və iş həyatına normal qayıda biləcəksən, bunun da heç bir mənfi təsiri yoxdur. İnsanın inanmağı da gəlir, inanmamağı da gəlir. Mən o mənada dedim, yəni izahatını da verdim. Aydındır. Deməli, bu metodda məqsəd nədir? Məqsəd belə deyək, bildiyimiz kimi dərinin 3 qatı var. İzah olunacaq dərəcədə belə izah edim ki, üst, orta və dərin qat. Məqsəd həkim mütəxəssisin, həkim kosmetoloqun orta və dərin qata bu əvvəllər biz etdiyimiz mezosaplar deyilirdi, hörümçək torları deyilirdi. Bunun daha təkmilləşmiş bir variantını həmin nahiyələrə yeritməkdir. Təkmilləşmə nədən ibarətdir? Bu yəqin ki, xanımlarımızın əksəriyyəti bilər ki, hörümçək toru nədir, mezosap nədir? Yəni, trade liftingi biz bu metoddan edirdik. Amma hal-hazırda qəbul olunan metodda ortaq cəhəti tək ikisinin də PDO dediyimiz, yəni polidioksanondan ibarət olmasıdır. Tək ortaq cəhət budur. Amma bu metodda qalıcılıq daha yüksəkdir. Əgər o metodda qalıcılıq 1 il yarım, 2 ilə qədər qalırdısa, bunda heç bir fəsasız 4 ilə qədər qalma olur. Və üstün cəhətləri odur ki, epidermisin, dərinin olduğu hər bir nahiyyə, tək üzdə olan qırışıqlıq, sallaqlıqlıq, yəni qaşın düşməsi, tək bu nahiyyələrdə yox, boyun, dekaltiyə, əllərdə, yəni epitelin olduğu hər bir nahiyyə tətbiq etmək olur.
Bundan əlavə bu yer etdiyimiz bu PDO-nun toxumalarla 100% bioyğunluğu. Yəni biz burada istifadə etdiyimiz material əməliyyatlarda istifadə olunan saplardır, iplərdir, ipliklərdir ki, onlar sovrulur. Ehtiyac qalmır həmin ipi bir aya, 5 günə dartmağa. Amma bu tam cərrahiyyəsiz, kəsiksiz. Nə qədər müddətə sovrulur? Effektivliyi nə qədər qalır? Effektivliyi 4 ilə qədər qalır. 4 il. Bəli, əgər belə dedim, Əli Həmi xanım, əgər pasiyent, yəni yaxınlaşan bəydir, xanım da heç bir fərq etməz. Yəni onun zərərli vərdişləri yoxsa, zərərli vərdiş biraz başqa cür yəni anlaşılır. Yəni xanımdırsa, menopauza dönəmində deyilsə, alkoqol qəbul etmirsə, bəydirsə, spirtli içki içmirsə, yəni bunun qalıcılığı 1-5 artacaq. Yəni 4 il demişiksə, 4-5 il, 6 ilə gəlib çıxacaq. Amma zərərli vərdişləri varsa, yəni bu dediklərimizin əksinə alkoqol qəbul edirsə, gündə havada normal dərəcədə, yəni günəş şüaları altında qalmaq lazım deyil, bu əks göstərişdir. Bu qalıcılığı azalacaqdır. Amma bir seansla... Üzr istəyirəm. Menopauza dövründə olan xanım deməli şansını biraz itirir, yoxsa belə necə? Belə deyək, menopauza dönəmində olan xanım dönəmdə isə o belə deyək, materialı biz dəyişirik. Yəni burada seçim var. Hə, bunu qeyd eləyək. Bəli, seçim var. Daha yəni, çox o dövrdə olanlar hissallanması və s. gəncləşdirmə prosedurlarını keçmək istəyir. Bəli, biz istifadə etmiş PDO-nu, belə deyək, polidioksanı dəyişirik. Yəni birinə dərinin təbii tərkib hissəsi əlavə olunur və birinə əlavə gialuronlarla işləyir. Yəni əlavə prosedurlar kombin şəklində olunur. Amma yəni bu məncə yetər Dərincə bir effektiv bir üsuldur. Bir seansla, tək seansla orta və dərin qata bu materialları yeritməklə əla bir effekt alınır. Əvvəllər, xatırlayıram, əvvəllər deyəndə indi analarımızın, nənələrimizin danışığına diqqət yetirəndə əlbəttə ki, dərini qidalandırmağı heç bir zaman düşünməyiblər. Düzdür, nəmləndirici kremlərdən istifadə olunub, o da dərisi quru olan, qabıq olmasın deyə bu kimi vasitələrdən istifadə ediblər. Amma hal-hazırda mən deyərdim ki, 10 qadından bəlkə də 5-i mezolar eləyir. Botokslar, üz dartma, üz gərmə vs. nədir buna vadar eləyən xanımları? Yəni, mükəmməl görmək, gözəl görməyə haqqımız var dedik, amma mükəmməl görməyə də haqqımız yoxdur. Yəni, bunu əldə etmək bir o qədər də mümkün deyil. Çünki, bilirsiniz niyə? Bu prosedurları davamlı olaraq etdikcə, üzü davamlı olaraq dartdıqca, gəlin razılaşıb bu üzdə müəyyən dərəcədə deformasiyalar da əmələ gətirə bilər və üzün forması dəyişə bilər. Siz nə qədər də çalışsanız bunu formaya gətirəsiniz. Axı, bu orqanizmdir. Burada müəyyən istər-istəməz asimetriyalar əmələ gələ bilər. Sizin işiniz daha da çətinləşir, səhv eləmirəm. Sonra da gələcək ki, burada sallanma var, dartıram, düzəlmir, bunu botoksla doldur. Düzdür? Bilirsiniz, İlhamə xanım, hal-hazırda xanımlarımız gözləyirlər, onlarda artıq 40-45 yaşda sallanmalar, dərin, bəli-bəli, dərin artıq lipodistrofiyalar əmələ gəlir, pi toxumaları azalır, dəri sallanır, ondan sonra müraciət edirlər. Bu zamanda təbii ki, həkimin elədikləri çox böyük prosedurlar eləyə bilmirik biz. Ta ki, Türkan həkim demişkən, darta bilərik, saplardan istifadə edə bilərik, yenə də boşluqlar qalır. Təsəvvür edirsə, gətirin ki, dəri çatlayıbdır, o dərini biz bir neçə proseduralar eləyə bilirik. Ancaq axırıncı son yolumuz təbii ki, fillerlərə qalır, təbii dolğulara doldurmağa gəlib çıxır. Ona görə də mən xanımlara, həmişə öz pasiyentlərimə də deyirəm, mümkün qədər tez müraciət eləmək lazımdır kosmetoloqlara. 25 yaşdan artıq çizgilər düşdüsə artıq, o həmin nahiyəni nəmləndirmək lazımdır. Çünki çizgi nə vaxt yaranır? Əgər dərinin təbii nəmləndirmə faktorları pozulubsa, deməli artıq dəridə problemlər yaranmağa başlayacaq. Deməli, o dəri yavaş-yavaş yaşlanmaya doğru gedir. Elastin kollagen liflər azalır, gialuron turşusunun miqdarı azalır. Ona görə də mezoterapiyalardan başlamaq lazımdır. Mezoterapiyalarda bildiyiniz kimi yenə də təbii dərinin faktorlarında olur. Məsəl üçün, bizim klinikamızda biz bir neçə öz pasiyentlərimizə, bir neçə xidmətlərimizi paket şəklində təqdim edirik. Birincisi, qeyd eləmək istəyirdim ki, bu plazma lifting prosedurasıdır. Plazma lifting mən deyərdim ki, kosmetologiyada hal-hazırda qızıl bir prosedurasıdır. Çünki heç bir allergiya vermir, xəstələrin öz qanından götürülən plazma öz problemli nahiyələrinə yerləşdirilir. Yəni, bu tam klinik şəraitdə olur. İxtisaslı tibbacılarımız qan alırlar, qan alma otağında laboratoriyaya gedir bu qan. Orada tam steril şəraitdə bu qan müəyyən prosedurlardan keçəndən sonra həkimin qarşısına hazır plazma gəlir. Plazma isə trombositlərlə zəngin olmuş artıq bir mayədir. Biz bu trombositləri üzə vururuq və siz təsəvvür edin ki, böyümə faktorları var bu trombositlərin içərisində və üzdə polietiyoloji biz xəstəliklərin müalicə edirik. Belə ki, xırda qırışların açılmasında, ləkələrin müalicəsində, kiber pigmentasiyada daha çox istifadə edirik. Sonra dərinin cavanlaşdırılmasında, gözəl görsənməsində və bunun yanaşı
yaşı pasiyentin artıq heç bir qorxusu qalmır ki, doktor bu məndə fəsad verə bilər, allergiya verə bilər və s. və ilaxır. Həkim kosmetolog yanına gedərsə, qorxmaz. Bəli, həkim, kosmetolog yanına gedərsə, mütləq ixtisaslı həkimlərə müraciət etmək lazımdır. Bəli, bəli. Bununla yanaşı bizdə yəni qeyd etmək istəyirdim ki, bəzi xanımlar vardır ki, iynədən qorxurlar. Onlar deyirlər, doktor, biz iynədən qorxuruq, biz qandan qorxuruq, ümumiyyətlə, ağrı hissini keçirtmək istəmirik. Onun üçün də bu yaxınlarda bizim klinikamızda xüsusi aparat gətirilibdir. Son model aparatı, Jetbill aparatı. İynəsiz mezoterapiya eləyirik. Bunun məqsədi nədən ibarətdir? İynəsiz mezoterapiya. Bəli, iynəsiz mezoterapiya eləyirik. Nədir? Yüksək sürətlə təzyiqli maye dəriyə vurulur. 2-3 sm aralığında dəri cilalanır. Təsəvvür edin ki, tamamilə dərinin üst ölmüş təbəqə atravmatik şəkildə üstdən təmizlənir. Bildiyimiz kimi təmizlənmə proseduraları nələrdir? Çıskadır, ultrazvukovoy çıskadır, pilinglərdir. Bunlar travma verirlər. Düzdə, bəli, orada həmin nahiyədə hiperemiya olur, qızarıqlıq olur, hansısa bir şişkinliklər yarana bilir. Lakin bu proseduradan sonra əksinə daha da cavanlaşma, gözəlləşmə. Əvvəlcə pilingini eləyirik Jetbill aparatı vasitəsilə. Ondan sonra artıq dəri tipinə uyğun olaraq biz əgər nəmləndirmə prosedurasına gəlibsə, təbii ki, gialuron tərkibli nəmləndirmə, əgər akne problemi ilə gəlibsə, digər deməli preparatlardan aparat vasitəsilə üzərinə yerdirik və çox gözəl effekt alınır. Burada iki məqam var. O dediyiniz köhnəlmiş, qocalmış və s. tonusunu itirmiş dəri yenilənir, yoxsa dəri tamamilə cilalanır. Keratinizasiya prosesi baş verir. Təbii ki, bizim dərimizdə mikroskopik şəkildə keratinizasiya prosesi. Bu nə deməkdir? Dəri alt qatlardan bölünüb çoxalır, bölünüb çoxalır və epidermisin üst qatına gəldikdə artıq tökülür. Biz bunu görmürük. Bu mikroskopik yəni, şəkildə baş verir. Bəli, bəli. Bu mikroskopik şəkildə baş verir. Ancaq bu peelinglərdir, kimyəvi peelinglərdir, bu ultrazvukovoy çıskalardır. Bütün bu təmizlənmə prosesləri isə travmatik şəkildə aparılır. Ancaq aparatın özəlliyi ondan ibarətdir ki, yüksək təzyiqlə, qaz, natrixlorla biz işləyirik dəriyə və məsamələri açırıq. Məsamələr açırılandan və üst dəri cilalanandan sonra istədiyiniz bir preparatı pasiyentin istədiyi və həkimin məsləhət gördüyü, biz dəriyə yeridirik və çox gözəl nəticələr alınır, çox razı olurlar. Məsəl üçün, əgər xanımların toy, biz çox eləyirik öz klinikamızda, toy günləridirsə, özəl günlərdirsə, gözəl görsənmək istilə makiyaj üzlərinə çox yaxşı otursun. Gəlirlər aparatda, görəndən sonra nəticələr inanın ki, çox daha müraciət eləyirlər. İnşallah, müraciət eləyərlər. Bəli. Mən bir də xatırlatmaq istəyirəm. Mart ayının 28-i və 29-u 2 gün müddətində Nərgiz Tibb Mərkəzində ginekoloq müayinəsi pulsuzdur. Ginekoloq müayinəsi. Nə gözəl. Pulsuzdur. Ginekoloji analizlərə, ultrasəs müayinələrə, erkən hamiləlik, hamiləliyin 4D dopleri %50 endirim olacaq. Müraciət etmək istəyənlər Sabit Rəhman küçəsi 11-də yerləşir Nərgiz Tibb Mərkəzi. Nömrələri bir də xatırladaq. 012-541-7272, 051-388-7070, 051-388-7272. Reklamlardan sonra gözəlləşməyə davam edək. Bəli, bəli. Diqqətiniz bizdə olsun. Bayram. Təbii üsullarla müalicə mərkəzi Nərgiz klinikasında bir çox yeniliklər mövcuddur. Laboratoriyada son model biokimya aparatı, lazer epilyasiyası, kosmetologiya, mezoterapiya, plazma lifting, dermatologiya, az yaşlı uşaqlara psixoloq xidməti. Azərbaycanda ilk dəfə olaraq dərmanlara qarşı allergiyanın professor Lalə Allahverdiyeva tərəfindən müəyyən edilməsi. Bunların hamısı 6 ixtira müəllifi Məlahət Qəhrəmanovanın rəhbərliyi ilə həyata keçirilib. Nərgiz klinikası, xalq təbabətinin siması. Nərgiz Tibb Mərkəzinin həkim kosmetoloqu Türkan Qıyasova və eyni zamanda yenə də həkim kosmetoloqu Namazova Könül xanım. Hər iki kosmetoloq hal-hazırda burada əyləşib. Yenicə qoşulan tamaşaçılar varsa xatırlatmaq istəyirəm. Əməliyyatsız üz dartmadan söhbət gedir və bunu hansı prosedura ilə necə icra eləyirlərsə biraz öncə məlumat verdiniz. Amma bu neçə yaş insanı cavanlaşdırır? Dediniz ki, yarım saat ərzində prosedur bitir, yoxsa uzanır? Yarım saatda üz nahiyəsində böyük dəyişiklər etmək olur. Yəni, sallaqlığı, qırışları göz ətrafında olan, dodaq burun ətrafı olan, dodaq çənə nahiyəsində olan bütün qırışıqları, hətta qaş qaldırmada da bu metodu istifadə edirik. Ancaq əgər boyun dekolte zonaları da daxil olarsa, bir saatda həm boyun, həm dekolte, həm də üz nahiyəsində olan böyük dartmalar edirik.
Bu yaş məhdudiyyəti deyirik yoxdur, ancaq çox gözəl olar ki, belə deyək, biz əgər 30 yaşa qədər insanlarda o bayaq dediyimiz hörümçək toru, mezosaplar, yəni qızıl saplardan, monosaplardan istifadə etmək daha məsləhətdir. 30 yaşdan yuxarı keçən xanımlarda isə bu metodu etmək çox yaxşı, yəni nəticələr verir. Yəni tam təhlükəsizdir, zərərsizdir. Məsələn, mənim pasientlərim hər zaman yaxınlaşanda onları bu metodu belə izah edirəm ki, onlar başa düşəcək dərəcədə, başa düşsünlər, anlasınlar. Yəni fikirləşin, bir bina tikilir. Bina tikəndə ilk növbədə bünövrə qoyurlar. Bəli. Yəni bu təməl bünövrə möhkəm olmalıdır. Yaşla əlaqəli bu təməl bünövrə zəiflədiyi üçün biz bu bünövrəni əlavə edirik. Yəni təbii bir şəkildə, əlbəttə ki, sintetik bir materialdan deyil. Təbii bir şəkildə bu bünövrəni qoyuruq. Ondan sonra isə bünövrənin, yəni bu alt və orta qata qoyulur. Üst qatda isə başqa bir kombin şəkildə prosedurlarla bunu həyata keçiririk. Bu kombin şəkildə prosedurlar, məsələn, ola bilər bayaq qeyd etdiyimiz kimi botokslar, kanitoks, filler, yəni hialuron əsaslı hər bir yəni tərkib preparat bura aiddir. Eyni zamanda bu mezosaplar deyirik, bunu üstdən karkas şəklində etmək olar. Ancaq fikirləşin, bünövrə olmamış, orada karkasın hansı bir əhəmiyyəti var? Bünövrə olmalıdır, möhkəm şəkildə bünövrə olsun ki, bunun üzərinə, belə deyək, dəri elastin və kolageni var, belə izah edək. Bu, biz elastin dərinin bünövrəsidir. Baxın, bünövrədir. Yaşla əlaqəli elastin azalır və o incəlməyə başlayır və uzanar. Uzandıqca yerin cazibə qüvvəsi nəticəsində də yaş keçdikcə üzdə böyük sallamalar əmələ gələ bilər. Axı, cazibə qüvvəsi var, ağırlıq qüvvəsi var yerin. Və biz bu elastini belə deyək, bir preparat şəklində əlavə edirik dərin orta və alt qatına. Ancaq dərinin öz təbii tərkib hissəsi, yəni bura aiddir. Çoxları deyir, təhlükəlidir, ziyanlıdır, fəsadı varmı? Heç bir fəsadı yoxdur. Tam yerli anesteziya altında, yəni lokal yerli keyləşdirmə altında həyata keçiririk bunu. Xanımlarımız, bəylərimiz heç çəkinməsinlər, buyursunlar, müraciət etsinlər. Yəni 30 dəqiqədə gözəl bir görünüşə sahib olmaq məncə çox böyük bir uğurdur. Yəni hal-hazırda biz onu həyata keçiririk. Yaxınlaşsınlar Nərgiz klinikasına. Yəni belə hər yaşda xanım müraciət edə bilər də, nəzərdə tutulsa. Hər yaşda xanım müraciət edə bilər, bəli. Bilirsiniz burada necədir? Bu qalıcılığı deyirik 4 il, 5 il. Bayaq bir bu mövzuya toxunduq. Pasient gözləməsin ki, 4 ili keçəcək, ondan sonra yaxınlaşsın klinikaya və nələrisə elətdirsin. Bir var, baxın belə deyim, belə bir anlam var. 1 qram tədbir 1 kiloqram tədavidən daha yaxşıdır. 1 qram tədbir. Və 4 il gözləməyə ehtiyac yoxdur. Bir var material 10 kobud izah edəcəm. 10 dənə istifadə olunsun. Nə üçün 4 il ərzində? 4 il ərzində ən azı ildə bir dəfə yaxınlaşıb sadə bir şəkildə mezoterapiyalar, xanım qeyd etdi ki, plazma liftinqlər, bəli, sadə bir şəkildə bunları etsələr müddəti uzanacaq. Yəni tam effektiv bir metoddur. Çəkinməsinlər, buyursunlar. Dəridə olan quruluqlar, ümumiyyətlə kosmetoloji istəyərdən prosedurlardan da biraz danışaq. Çünki suallara keçid almaq istəyirəm. Efir vaxtımızı bitmədən dəri problemlərinə də müraciət edənlər var. Klinikamıza daxil olur. Bizim xüsusi aparaturamız var, xaricdən gətirilibdir. Həmin deməli aparat vasitəsilə buna lorid dediyi dərinin uzisi deyilir. Biz onu müəyyənləşdiririk. Quruluq nahiyəsini, yağlılıq dərəcəsini, sebariya varsa, səpkilər varsa, hansı təxminən hansı ərazilərdədir. Və ondan sonra müalicədən sonra yenidən biz həmin aparat diaqnostika vasitəsilə istifadə edirik və artıq pasientdə yaşlaşma dərəcəsini özündən şəxsən göstəririk. Deməli, pasient əgər bizə yaxınlaşırsa, ilk növbədə təbii ki, dedik ki, dərinin tipini müəyyən eləyəndən sonra ondan sonra başlayırıq müalicə faktorlarına. Hal-hazırda yay fəslinə doğru gedirik, ləkələr çoxalacaq, təbii ki, qadınlar daha gözəl görsənmək istəyirlər. İndi bəli. İndi hiperpigmentasiya ilə çox xəstələrimiz var. Hal-hazırda müraciət edirlər. Mən deyərdim ki, əsl vaxtıdır. Çünki ultrabənövşəyi günəş şüaları daha da güclənməmiş. Bu ləkələri nisbətən təsirini və rəngini açmaq lazımdır ki, dəri öz immunitetini təsəvvür edə ləkə ləkə nə deməkdir? Melanin pigmentinin sintezidir. Sintez olunubsa həmin yerə melanin pigmenti və orada qaraltı yaranıbdır. O dəri özünü müdafiə funksiyasıdır və günəşlə təsir edirsə dəriyə o daha güclü reaksiya verir.
verərək. Yəqin ki, rastlaşmış fraksional lazerlərdən sonra, adi epilyasiya lazerlərindən sonra ləkələri, qaraltıları. Bəli. Bu nəyin nəticəsində olur? Çünki xanımların dəri tipini təyin eləməmiş, onlara başlayıla proseduralar eləməyə. Mütləq dəri tipləri təyin olunmalıdır. Əgər üçüncü fototipə aidsənsə, sən qaraşın insan tipinə aidsənsə, deməli sənin dərinin immuniteti güclüdür və o hər hansı bir müdaxilə zamanı dəri sənə əks reaksiya verir, özünü qorumaq məqsədi ilə. Ona görə də biz ilk müalicələrimizi başlayan zaman kosmetoloji müdaxilələrdən deməli qabaq əvvəlcə melanin pigmentinin sintezinə təsir edirik. Onun sintezini azaldan preparatlarla əvvəlcə xəstəni hazırlayırıq. Bu olsun kimyəvi peelinglər, bu olsun lazer epilyasiyaları, bu olsun fraksional lazerlər. Onları azaldandan sonra ki, ikincili fəsad yaranmasın. Əgər bir ləkəni biz ağartmaq, rəngini açmaq istəyirsə, digər ikinci ləkələr yaratmayaq. Digər, yəni o fəsadı daha da böyükləşdirməyək. Təşəkkür edirəm. Dərimdə ağbalıcı ləkələr var, vitiligo diaqnozu qoyulub. Bu xəstəliyə qarşı müalicə varmı sizin klinikada? Keçən dəfə yəni vitiligo xəstəliyinə qarşı bizim klinikada müalicəmiz hal-hazırda yoxdur. Ancaq yenə də baxmaq lazımdır diaqnoza. Miliumlar da ola bilər burada, digər başqa səpkilər də ola bilər. Mütləq təyin olunmalıdır, ondan sonra xəstəyə müraciət edilməsin. Gözümün altı qırışıb, istəyirəm qırışlar getsin. Xahiş edirəm, səsləndirin bunu. Bəli, çox yaxşı şəkildə müraciət etsin. Yəni, yaş məhdudiyyəti yoxdur. Aparmaq mümkündür. Həm mezoterapevtik vasitələrlə, həm doktor demişkən saplar vasitəsilə. Yəni bir neçə üsullarla lifting, bəli, lifting məsəl üçün əleyhinə lifting üçün preparatlar vura bilərik, botoks müəyyənləşdirə bilərik. Yəni nahiyənin yerini, yaşını, xəstənin patienti, yəni belə demək mümkün deyil. Xəstənlə görüşmək lazımdır. Qaynanamın üzündə balaca-balaca qızartıları olur. Ən çox da burnunda və alnında olur. Müalicə eləyir, gedir, biraz isti olan kimi yenidən qalxır. Nədən ola bilər? Bu, böyük ehtimalla hiperpigmentasiyadır. Yəni, həm hiperpigmentasiyanın bir neçə növü var. Yəni, bu ləkə melazma, xloazma, yəni növləri çoxdur. Bir daha dəqiq, belə deyək, həmin o dediyimiz üz analizatoru vasitəsilə baxmaq lazımdır ki, bu bizim klinikada var. Yəni, yeni gətirilmiş aparatdır. Daha dəqiq diaqnoz qoymaq üçün görmək lazımdır. Böyük ehtimalla kuperoz da ola bilər. Yəni, teleangiektaziya deyirik biz buna. Xırda damarlar. Yəni, yaxınlaşsın klinikaya bir baxaq. Qollarımda sızanaqlar, ləkələr var. Bu, artıq uşaqlıqdan belədir. Nə kömək edə bilər mənə? Yəni, bəli. Və həmin vəziyyətə qızımdadır. 28 qızının da 6 yaşı var. İrsi faktor daşıyır. İrsi faktor daşıyırsa, əgər bu sivilcələr, bu aknələr irsi faktor daşıyırsa, onun endogen və eksogen səbəblərini axtarıb tapmaq lazımdır. Bizim klinikamızda, bizim müalicələrimizin effekti ondan ibarət olur ki, İlhamə xanım, biz həm daxili, həm də xarici müalicə edirik. Tutaq ki, əgər xəstələr gəlibsə sivilcə ilə, gənə ilə, üzündə böyük iltihabi proseslərlə, daxili müayinələrdən keçir ilk zamanda. Daxili müayinə eləyəndən sonra onlar qarşılıqlı birlikdə sistem şəklində daha yaxşı effekt verir. Yenə də irsi faktor daşıya bilər, allergiya mənşəli ola bilər. Mütləq baxılıb təyin olunmalıdır. Əlbəttə ki, müalicəsi vardır. Müalicəsi olmayan sivcə aktı yoxdur. Göz ətrafı mimiki qırışlar, hansı təbii üsullarla ləngitmək olar yəni bunu? Bəli, var mı elə bir? Nə ilə, necə? Yəni, təbii üsul deyir isə, ola bilər, yaloron əsaslı tormozlamaq deyəndə qarşısı, yəni, blokad olmaq. Yəni, dərinliyə getməsin də, daha da dərinləşməsin. Daha dərin, yaloron əsaslı doğularla açmaq olar. Fillerlərlə mümkündür, yəni bunu etmək. Gialuron turşusu bizim dərimizin özündə sintez olunur. Bu dərinin təbii nəmləndirmə faktorlarını daxildir. Bir komponentin biridir. Ora amin turşuları da aiddir, ora zülallar da aiddir. Və xahiş edirəm, xanımlarımız da əlavə yanlış məlumat olmasın. Gialuron turşusu əsaslardan qorxmasınlar. Çünki gialuron turşusu bizim dərimizdə zaten özü sintez olunur. Və əgər qırışıqlıqlar, sallanmaqlar və bəzi pi yırtıqları deyir, qırjalar göz altına nahiyələrdə olursa, bu artıq o deməkdir ki, orada gialuron turşusunun sintezi get-gedə azalmağa başlayır. İnformasiya vermək lazımdır ora. Mezoterapevtik preparatlarla, plazma liftinglə informasiya verirsən, o hüceyrəni aktivləşdirirsən, elastin sintezini artır, kollagen sintezini artır və bu əlavə eləmək istəyirəm ki, tutaq ki, bizə nazolabial nahiyəyə gəlirlər dolğular üçün, qadınlar bilir, bu ağız ətrafı qırışlar üçün. Biz, məsəl üçün, əgər 100%-li qırışdırsa, bir dəfə ora dolğu vururuq gialuron tərkibli əsas vurur. Bu gialuron tərkibli
preparatların da bildiyiniz kimi təbii olduğuna görə natural olduğuna, ona dəri vasitəsini sorulurlar. Lakin, məsəl üçün, bir müddətdən sonra pasiyent gələndə, bir müddət keçəndən sonra deyir ki, doktor, əvvəlki baxırsınız ki, qırışlar 100% dərinlikdə deyil, haradasa azalıbdır, 75%, 70%-dir. Nəyin nəticəsində? Onun nəticəsində olur ki, gialuron turşusu həm də hüceyrələri məcbur edir ki, onlar sintezi aktivləşdirsinlər, onlar fəaliyyətlərini davam elətdirsinlər. Yəni, bu qocalma prosedurasında prosesi zamanı ləngiyən proseslərin hamısı təbii dolğularda təzədən bir aktivləşirlər. Əvvəllər məndə səpki olmayıb, ailə qurduqdan sonra başlayıb üzüm səpməyə və hamilə qaldıqdan sonra hiss edirəm ki, bədənimdə də yaranıb. Səbəb nə ola bilər? Hormonal disbalans. Bəli, hormonal disbalans ola bilər. Fizioloji proseslər, elə hamiləliyin özü hormonların tamamilə dəyişdiyi, qadın orqanizmində ləkələrin yarandığı, səpkilərin yarandığı ən birinci fizioloji ahaldır. Bayaq doktorun qeyd elədi kimi, xolazmalar daha çox da elə ləkələr hamiləlik dövründə yaranır. Analarımız narahat olurlar, narahat olmasınlar. Bunlar fizioloji halları başa çatandan sonra bunlar da bəzən öz-özünə gedib çıxır. Yəni, hormonal disbalansla əlaqədar ola bilər. Yenə də mütləq hormonlar yoxlanmalı. Tez ağrışa baxmalıdır, qarəciyyər sınaqları yoxlanılmalıdır ki, səbəbi müəyyənləşdirilsin. Bir xanım da burada məsləhətlər yazır. Çox gözəl də maskalar məsləhət görür. Yumurtanın ağını çəkirsən, üstünə də tualet kağızı yapışdırırsan. Cəmaat gedir xaricə, Azərbaycana təhsil alır, diplom alır, həkim olur. Sən kimi yumurta ağını üzrəm xanım, tualet kağızı yapışdırmır. Yəni, bu kimi şeylər və mənim səhifəmdə çox xahiş edirəm. Bunlara yol verməyin, olmaz. Canlı efir vasitəsində biz həkimlərlə söhbət eləməyə çalışırıq. Amma siz burada elə dəyərsiz məsləhətlər verirsiniz ki, insan bilmir gülsün, bilmir əsəbləşsin, bilmir... Bilirsiniz, bu bizi həkimlərində yaralı, bəli, yaralı nöqtəsidir. Biz öz aramızda da həmişə müzakirə edirik. Kosmetik vasitələrin tərkibləri var. Bura emulqatorlar aiddir, kosmetikanın əsasları aiddir. Bura bioloji əlavələr olunmalıdır və bunlarda ona görə əlavə olunmalıdır ki, laborator şəraitdə bu kosmetika özünün davamlılıq müddətini qorusun, saxlasın. Siz təsəvvür edin, nəyisə nə ilə qarışdırıb verirlər pasiyentə ki, uzun müddət üzvə istifadə elə. Nə dərəcədə doğrudur bu anaerob şəraitdə bu maskaları təsbirləri saxlaya bilmir? Mən onu günah görmürəm, çünki onun psixoloji problemi var. Onu icra eləyən insan gərək biraz məntiqlə düşünsün. Mən onu günah görmürəm. Onun kimi insanlar çoxdur, boş danışan da çoxdur, məsləhət verir və özümən həkim olan da az deyil. Biz onun qarşısını ala bilmərik. Biz yalnız o insanları dinləməsinlər deyə, həkimə müraciət etsinlər, mütəxəssisi dinləsinlər deyə səslənirik və o insanları yanlış addım atmaqdan biraz yayındırmağa çalışır. Mən o insanlara söhbət eləməyə çalışıram. Yoxsa girib istədiyi qədər yaza bilər, onsuz da blok edəcək. Üzr istəyirəm, əgər dərinin orta və alt qatına təsir olunmasa, effekt heç cür alına bilməz. Yəni, dərinin invaziv müdaxilə olunmalıdır. 37 yaşı var xanımın, üzündə xırda qırışlar var. Neçə seansı üzündəki qırışlar qurtula bilər, yəni bu qırışlardan? Səti qırışdımı, dərin qırışdımı, ona baxmaq bir lazımdır. Görək, bir də xanımda bayaq həkimizə qeyd etdiyi kimi, dərinin tipi mütləq önəmlidir. Yəni, hansı tipə aiddir, yəni bu xanım, ona baxmaq lazımdır ki, hansı preparatlarla işləmək. Bəlkə həqiqətən də bayaq danışdığımız kimi, sadəcə qırışı açmaq üçün əməliyyatsız dartmaq edəcək ona. Bu da ola bilər. Bacımın sinəsində ləkələri var, dəri həkiminə olub, amma heç bir fərqi yoxdur, yəni effekt görməyibdir. Nə ola bilər o? Sinə ləkələri ola bilər. Ləkələr, səpkilər dedi, üzr istəyirəm. Sinəsində ləkələr. Ləkələr. Baxın, ləkələrin 12-14-ə qədər növü var. 12-14 deyirik, yəni biz növü var. Bu ləkəni təyin etmək üçün vizual olaraq mütləqdir ki, görmək lazımdır. Və ona görə də bizdə mütləqdir ki, yəni biz onu vizual görək, belə deyək, həmin görməsək, konkret yekun diaqnozu yanlış qoya bilərik, yəni qoymaq mümkün deyil. Görsək çox, bizdə konsultasiyalar, üzr istəyirəm, 29-u 30-unda, 30 aylarında bu ayın, bütün kosmetoloji prosedurlara həm 50% indirimdir və konsultasiyalarımızı da pulsuz etmişik ki, pasiyent rahat şəkildə yaxınlaşıb məsləhətlərini ala bilsin, yəni heç bir pul ödəmədən. 29-30 aylarında da bütün prosedurlara, kosmetoloji prosedurlara 50% indirimdir. Bir daha mən buradan səslənmək istəyirəm xanımlara. Xüsusilə diqqətli olun. Əgər effektli nəticəni almaq istəyirsinizsə, yenə də deyirəm. Ola bilər ki, kimsə kosmetolog kimi fəaliyyət göstərir, amma həkim kosmetolog yanına getməyiniz məsləhətdir. Mən bu məsləhəti verirəm. Ehtiyatda olun.
üzə qatıq sürtürlər, yumurta sürtürlər, nə hansısa ədvalar, bitki tərkibli apteklərdən alırlar, kimisə məsləhəti. Bu üzdür, üzü qoyaq kənara, göründüyünə görə mən deyirəm, biraz diqqətli olaq, yəni ilk görünən nahiyədir. Digər tərəfdən düşünək ki, bu dəridir, dəri də bir orqandır, o reaksiya verə bilər. Bir çox elə xəstəliyə yol aça bilərsiniz ki, onun qarşısını heç həkim kosmetoloq da, həkim dermatoloq da ala bilməz. Ona görə bu kimi hallar, çünki heç kəs öz orqanizmin dərinliyini, genetik hansı xüsusiyyət daşıdığını bilmir. Nə qədər analiz verib bunu araşdırmağa çalışsaq da, tip hələ o qədər inkişaf eləməyib. Ya ən xırda bir təsirdən, mexaniki təsirdən belə elə problem yarana bilər ki, bizdə. Bunun qarşısında həkimlər belə aciz qala bilər. Yəni bu sərt səslənməsin, sadəcə biraz ehtiyatlı olmağınıza görə qayğınıza qalmağa çalışıram. Bunu belə başa düşün. Mən təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, minnətdaram gözəl xoş söhbətə görə. Xanımlar cavanlaşmaq istəyirsə yarım saat ərzində əməliyyatsız Nərgiz tibb mərkəzinə müraciət edə bilər. Geyimlərimə görə yenə